dövlət başçısı buyurub ki, vətəndaşa xidmət eləmədi, gömrük məmuru. Gömrük məmuru ancaq vətəndaşa elə bir zülüm eləyir ki, and olsun Allahın birliyində, Allah götürməz bu zülümü. Yük daşıması ilə məşğul olan sürücülər Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin yaratdığı maneələrdən şikayətçidirlər. Onlar iddia edirlər ki, Samur Keçid məntəqəsində Gömrük Komitəsinin Allahverdi adlı əməkdaşı onların fəaliyyətinə mane olur. Dəfələrlə Gömrük Komitəsinin rəhbərliyinə bu problemin həlli üçün müraciət edən şikayətçilər heç bir nəticənin əldə olunmadığını bildiriblər. Biz Minət Ticarət Mərkəzində çalışırıq. Biz Dağıstan tərəfdə, Çeçənistan tərəfdə işləyən şoförlərik. Harca bir 200-300 nəfər şoför. O neçə illərdir bu yolu işləyən adamlar. Bizə tamocda, gömrükdə problemlər yaradır. Yəni şərait yaradılmır ki, biz Türkiyədən gətirdiyimiz malı ixrac edək xarici, yəni Rusiya ölkəsinə. Bizə heç cür imkan vermirlər. Yəni orada Allah verdi gömrük rəisliyi elə bir şərait qurub ki, özünə məxsus olan adamları buraxır, özünə məxsus olan əşyaları buraxır. Mən orada elə bir şərait yaradır ki, orada qəlyan, siqaret, obisi, bubarisi, hamısı özünə məxsus olan şeylər gedir. Biz pasajıyla gəlirik, gəlir burada xarici vətəndaş, gəlir ölkədən ixrac edir, mal alır, kimsə evinə qab, kimsə evinə paltar, kimsə evinə. Biz də çörəyə çıxmış şoförlərik, 5 manat, 10 manat aləmizə uşağımıza çörəyə çıxmış adamlar. Gedirik bizi 10 gün, 15 gün saxlayırlar, gah buraxırlar, gətmirlər. Dəfələrlə bura şikayətə də gətirmişik, baxılacaq, baxılacaq, heç bir bəhrəsini görmürük. Gedirik orada gömrük işçiləri var, bir də adamda elə suallar verir, elə cavab verirlər ki, deyir məsələn, Allah verdi müəllim bizə elə bir pis üzr istəyirəm ifadəmə görə. Elə bir söhüşlər verib ki, biz sizi buraxa bilmirik. İndi bunların yazılmamış qanunlar nə işləyir konkret. Yəni elə bir, yəni başa düşmürük, bir Azərbaycan vətəndaşı kimi bizə konkret zülüm olunur. Yəni qabağımıza bir çıxar insan kimi söz deyil, elə bir şey, reket belə bir, reket. Bax qardaş, reket, zülüm, bax zülüm. Biz gözü kör ola-ola sutkalarla gedirik, yol gəlirik. Yorurlar bizi, dəhşət dərəcədə incidirlər bizi. Bizim şikayətimizə baxan yoxdur. Bu özü dövlət başçısı buyurub ki, vətəndaşa xidmət eləmədi, gömrük məmuru. Gömrük məmuru ancaq vətəndaşa elə bir zülüm eləyir ki, and olsun Allahın birliyində, Allah götürməz bu zülümü. Musa rayon gömrük sədəqəsinin məntəqəsində, Samur Keçid məntəqəsindən gedib gələn adamlar. Biz nə ziyanlıq eləyirik ki, biz gedirik oradan 10 nəfər, 15 nəfər gətiririk, burada ticarət alır, mal alır, aparır. Bunun nəyi pisdir? Bunun şoförü işləyir, bunun bazarı işləyir, bunun fəhləsi işləyir, bunun arabası işləyir. Hamısı gəlir burada. Nə ziyanı var ki bunun? Mən bu ölkənin çörəyini yeyə bilmirəmsə, mən nə edəmirəm? Dərdimizi kimə deyək? Gəlirik bura, bizə elə ağzımızı yerə verirlər, yola verirlər, çıxır gedir. 304 nəfərik bazarda. Bu yolu işləyən adamlar. Bu üç gündə biz işimizi apara bilmirsə, çörəyi apara bilmirsə, yaxşı, gəlsin versin mənə çörəyi, oturmayım da. Mən hökumətdən çörək istəmirəm ki, mən öz əlimin zəhmətini çörəyimi istəyirəm. Halal zəhmətimlə mənə imkan verilmir bu gündə. Mən evimə qazanc gətirirəm. Nəyə kimi mən? Mənim kimi yüzlərdə elə şoförlər var. Mən səhərə əskər böyüdürəm. 4 dənə əskər böyüdürəm. Mən ona nə verim? Nətər böyüdüm? Necə yetizdirəm? Millətə zülüm, konkret zülümdür. Xalqa zülümdür. Yəni Allah verdi konkret bu gündə. Dutfiliyə gündüzdən doldurur sigareti qəlyanı, gecə tapatara Rusa, tapatara repovinə Rusa gedir. Yaxşı, mənim 4 paketim buna problem yaradırsa, niyə bu qəlyan problem yaratmır buna? Və hökumət hara baxır, burada oturan komitə sədri hara baxır, mənə deyir problemi deyirəm, mənə reçiz qırır, deyir komitə belə görsəz verir. Komitəyə gəlirəm, komitə deyir narratorunun işlə baxılacaq, baxılmır. Niyə mən hər dəqiqə işimi gözümü atıb gəlməliyim bura? Bu üç gündə 200-300 nəfərdir, 10 nəfər seçmişik içimizdən ki, gedək ora, yəni başqa cür hökumət başa düşməsin ki, biz gəlmişik bura sadəcə qarışıq, dərdimizi demək, bizim dərdimizə baxılsın. Hökumət baxmalıdır, hökumətin borcudur. Əgər bu üçün də mən vətəndaş yoxamsa, bu hökumət də yoxdur. Əgər bu üçün də mən vətəndaşın problemi həll olunmursa, onda bu hökumət demək olar ki, bu milləti yaddan çıxardı, unudub. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.